İnşallah sonra deyir ki, mən sevirəm ki, qulumu mənim nimətlərim qulum üzərində olsun. Önəmdir. Var hədis ki, mən nimətlərimi qulumun üzərində görməyi sevirəm. Bu ona görə, hətta məsələn, müsəlmanın gözəl geyinməsi bu niyyətinə əlhamdülillah sünnədəndir. Necə sahabilərdən biri onsuz da gəlib Peyğəmbər sallallahu əleyhi və səlləm sual veriləndə gözəl çarıq geyinməsi və s. Allah Resulü deyir ki, Allah subhanahu wa ta'ala sevir öz nemətlərinin əsərini, izini məxluqatın üzərində görsün.